Azad Azərbaycan Radiosu 106.3 FM Milli Dalga 2020 mükafatlarını təqdim edib. Vətən müharibəsində Azərbaycanın şanlı qələbəsinə həsr olunan mükafatlandırmada torpaqlarımızın azadlığı uğrunda şəhid olmuş Xudayar Yusifzadənin ailə üzvləri də iştirak edib. İlk mükafat oktyabrın 22-sində Zəngilan rayonu Ağbənd qəsəbəsi uğrunda gedən döyüşlərdə şəhid olmuş ölümündən sonra xalq artisti Əli Baba Məmmədovun müəllif olduğu Vətən Yaxşıdır mahnısının ifası ilə məşhurlaşan Xudayar Yusifzadənin anası İradə Qurbanovaya təqdim edildi. Bizə şəhidimiz Xudayar Yusifzadəni daim xatırladan Vətən Yaxşıdır mahnısı Vətən Səsi nominasiyası üzrə mükafata layiq görüldü. Biz o şəhid olandan sonra gələn videosunda görəndə telefonun, biz onun ahırınızı bizə qoyduğu vəsiyyətini görmək istəyirdik ki, nədir? Onun bizə qoyduğu vəsiyyət ancaq Vətən Yaxşıdır mahnısı. Xudayar haqqında çoxlu şeirlər yazılıb, hamısı bir-bir göndərilir bizə. Hər birinə ayrı-ayrıq da təşəkkür edirəm. Vətən Yaxşıdır, adı gəlcə könlüm, dastan adındır, dastan adındır. İlin Vətənpərvər mahnısı nominasiyası üzrə Milli Dalğa 2020 mükafatına bəstəkar Faiq Sücəddinovun Qarabağ Bizimdir mahnısı layiq görüldü. Qarabağ bizimdir, bizim olacaq. Mən çox böyük təşəkkürümü bildirmək istəyirəm Azad Azərbaycan kanalına və təbii ki, Radio Departamentına. Bu mahnıda da sözlər Qarabağ bizimdir, bizim olacaq, Qarabağ Azərbaycandır. Bu kəlmə ilə ilham tarix yazacaq. Qarabağ Azərbaycandır. Bax, ən vacibi bu. Xatırladaq ki, Faiq Sücəddinov müharibə dövründə vətən mövzusunda 15-dən çox musiqi bəstələyib. Mahmud Rövşənoğlu, Rahil Bəhluzadə, Tural Qasımov, ATV Xəbər.